kurs balansı ya da metabolik bu aparatta ekranı göster. Bu koşulur, aparat koşuludur. Burada enter knopkası grunt balans demektir. Enter'a basırıq. Hal-hazırda grunt balans 3.2'dir. Torpağı tanıdı. Yeni göstereyim. Bir tane ekranı tutayım. Enter'a bastıq. Təmiz yer seçdik. Səs belə olmalıdır. Səs dəyişilməməlidir. Nazi bu. Və yuxarı basıb avtotunu. Baxın. Keçdi əsas ekrana. Bu da grunt balansı. 73 mA, 2.5% grunt balansı göstərir. Yenə də təkrar edeyim, kameranı çəkmə bir dəfə də. Həmin yerdə grunt balansı yuxarı knopkasını basıb 3-4 dəfə belə yuxarı aşağı edirik. Keçdi 2.5%. Sağ olun.